Xəbər verdiyimiz kimi, karateçilərimiz Finlandiyanın Tampere şəhərində keçirilən 49-cu Avropa çempionatında uğurla çıxış ediblər. Artıq idmançılarımız vətənə də qayıdıblar. Məhz bununla bağlı studiyamızın qonağı da var. İlham Qasımzadə, Azərbaycan Milli Karate Federasiyasının birinci vitse-prezidenti. Xoş gəlmişsiniz, İlham əlim. Çox sağ olun. Bu, deməli, mötəbər yarışda biz, deməli, Yaşar Bəşirov, federasiyamızın rəhbəri altında 25 nəfərlə iştirak etdik. Yarış çox uğurlu oldu. Nəticələrdən də artıq məlumdur. Bəli, uğurlu oldu. Komanda ilk dəfə olaraq komanda komitə yarışlarında biz çempion olduq. Deməli, mən onların adlarını çəkməliyəm bizim qəhrəmanlarımızın. Şahin Atamov, Ayxan Mamayev, Tural Ağazadə, Asilman Qurbanlı, Niyazi Əliyev, Rafiz Əliyev və ilk dəfə olaraq qadınlar arasında, böyüklər arasında Nurana Əliyeva bürünc medalın sahibi oldu. Biz bu nəticələrə çox sevindik. Bu da bir sevindirici məqamdır. Bəli, sevindirik. Və hamını mən bu fürsətdən istifadə edib təbrik edirəm. Hətta, İlham əm, qeyd etmək lazımdır ki, Rəfail Ağayev. Bəli, təəssüflər olsun ki, bizim dünya karatesinin brilliantı sayılan Rəfail Ağayev zədəli idi, o gedməmişdi. Təsəvvür eləyin, Rəfail Ağayev getsəydi. Getsəydi, yəqin ki, daha güclü nəticələr olardı, 100%, ona görə deyirəm. Bundan başqa, mən qeyd eləmək istəyirəm ki, bu nəticələr elə belə deyil, bizim federasiyamız bu istiqamətdə böyüklər görüb. Təcrübəli məşqçi Rəhman Ətəmov və onun köməkçisi Rəşad Hüseynovun birlikdə güclü təlim məşq toplanışı keçirildi. İdmançılarının vitaminizasiyası, zalda onların fərdi qaydada. Tüm şəraitə təmin olunmuş olaraq. Bəli, şəraitə yaradı. Bizə Şəffaf stadionunda Beynəlxalq Bank, bizim baş sponsorumuz, iki gözəl zal verib. O zalda bütün şərait var və idmançılarımız orada hazırlaşıblar. Və çempionatın, belə deyək də, Şahin Atamov və Ayxan Mamayev bu çempionatın ulduzları oldular. İlham əm, çox özür istəyirəm. Bundan fərdi yarışlardan əvvəl başlayaq elə komitə yarışlarından. Komitə yarışlarından Azərbaycan səhv eləmirəmsə ilk dəfə tarixində Avropa çempionatı qazandı. Bəli, komanda yarışlarında. Bəli, ilk dəfə. Hansı ki, mən səhv etmirəmsə, 2 il bundan qabaq Serbiyaya bizi, dünya çempionatının finalında bizi ulduzmuş. Bəli, buna baxmayaraq, biz bu... Yarın finalda səhv eləmirəmsə Avropa çempionatı. Biz Niderlanda, Latviyaya, Serbiyaya qalib gəldik və türklərlə finala çıxdıq. Bu final çox gərgin keçdi. Demək olar ki, bütün iştirakçılar Şahin Atamova, yəni özlərini həsr etmişlər. Nəcə deyim, maraqlı bir şey baş verdi. Hakimlər orada qeyri-obyektivlik göstərdilər. Şahin Atamov orada Yaponiyanın nümayəndələri iştirak edirdi. Mütəxəssislər hansı ki, olimpiyada ilə bağlı, karatenin olimpiya oyunlarına salınmasına əlaqədar deməli, onlar da baxırlar. Hal-hazır tamaşaçılarımız qadrarı izləyirlər. Şahin Atamovun finali görüşüdür. Klassik zərbəsi, yəni karatenin, belə deyək də, karate dilində Ura Mavaş adlanır bu zərbə. Yəni, bütün dünya bu zərbənin üzərində, hətta mütəxəssislər... Baş sındırmağa çalışırlar. Bəli, çalışırlar ki, bu neçə saniyə qalmış, bunu nə cür elədi Şahin Atamov. Ona görə də artıq ulduz kimi parladı və gümüş, əlavə də fərdi qaydada gümüş medalın sahibi oldu Niyazi Əliyevlə birlikdə. Eyni zamanda qadın idmançımız Nurana Əliyev, bəli. Mən yenə deyirəm, bu gözəl nəticə idi. Nəticənin deməli hasil olmasında bizim bütün federasiyanın əməyi var, hamının əməyi var. Ancaq əsas bütün deməli qayğılar bizim möhtərəm prezidentimizin idmana olan qayğısından qaynaqlanır və bu Azərbaycanda idmanın dinamik inkişafı dövlət başçısına bağlıdır. Bütün sahələrdə inkişaf var, idman da o cümlədən. Bəli. Bəli. İlham əlim, mən qeyd etmək istəyirəm, 2015-ci ilə bağlı hətta kongres keçirildi Finlandiyada. Orada Beynəlxalq Federasiyanın prezidenti hətta eşitdiyimə görə bu Azərbaycanda görülən işlərlə bağlı, yəni idman sahəsində görülən işlərlə, xüsusilə 2015-ci il Avropa Olimpiya oyunlarının təşkili ilə bağlı, yarışların keçirilməsinə bağlı yüksək fikirlər səsləndirib. Bu haqda istəyərdim, elə siz həmin kongresin iştirakçısı olmuşsunuz həm də, istəyərdim bu haqda.